коллеги. Я взяла слово, чтобы внести ясность в то, что было здесь озвучено нашим коллегой господину Симоньяну. Milli Məclisin sədri Sahibə Qafarova Qazaxıstanın Almatı şəhərində keçirilən MDB Parlament Assambleyası Şurasının iclasında Ermənistan Parlamentinin spikeri Alen Simonyanın iddialarına cavab verib. Sahibə Qafarova çıxışı zamanı erməni spikerin iddialarının həqiqətə uyğun olmadığını, qeyri-qanuni erməni silahlı dəstələrinin üzvlərinin ordumuzun bölmələrinə qarşı törətdiyi təxribatlar barədə məlumat verib. Lakin xanım spikerin çıxışı zamanı Azərbaycan Respublikası yerinə Azərbaycan SSR deməsi sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. İstifadəçilər onu sərt tənqid edərək xalqdan üzr istəməyə, hətta istifaya belə çağırırlar. Onlar Qafarovanın Rusiya yönümlü şəxs olmasını vurğulayıblar. Müzakirələr zamanı insanlar iddia edirlər ki, parlament sədri çıxışını kağız üzərindən oxuduğu üçün bu texniki səhv sayıla bilməz. Milli Məclisin üzvləri isə spikerin müdafiəsinə qalxıblar. Bununla bağlı millət vəkili Fazil Mustafa Facebook səhifəsində paylaşım edərək onu tənqid edənləri qara güruhçu adlandırıb. Stat: Gərgin vəziyyətdə bir neçə dəfə söz alıb erməni spikeri tutarlı arqumentlərlə susduran Azərbaycan Respublikası Milli Məclisinin xanım sədrinə dəstək vermək əvəzinə hamısı bir texniki səhvə ilişib qalıb. Demək ki, çıxışda dəfələrlə Azərbaycan Respublikası sözü işlədilib, sonda cinayət məcəlləsində bir SSR sözü tələffüzdə səhvə yer alıb, bütün qara güruh yenə dövrəyə girib. Demək ki, bunlar erməniyə verilən cavabların mahiyyəti maraqlandırmır. Erməni spikerin Azərbaycanın bütün şərtləri ilə razılaşdığı etirafı heç maraqlandırmır. Düşünürlər ki, necə edək ölkənin maraqlarını bu cür platformada müdafiə edənləri qaralayaq. Statın sonu. Qeyd edək ki, videoda cinayət məcəlləsindən söhbət gedərkən Qafarovanın SSR sözünü işlətməsi kəsilərək çıxarılıb.